iş axtarırsınız, hələ də işsizsiniz, artıq bu çətin deyil, çünki çıxış yolu var. Hər həftənin 3-cü günü saat 5-də Lider televiziyasına yaxınlaşın. Şəxsiyyət vəsiqənizi götürməyi unutmayın. Əlavə məlumatı üçün Azərsel və NAR abonentləri 6018, Baxsel abonentləri 686 qısa nömrəsinə zəng etsin. Bütün mobil abonentləri isə 3015 qısa nömrəsinə iş sözünü yazıb göndərsin. Bununla da işsizliyə son qoyun.